günler. Vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi Kisail İnternet Televiziyasının efirində xoş gördük. Efirdə siyasi baxış verişidəyiz. Tamaşaçılar hər zaman olduğu kimi bugün də ölkə gündəmini müzakirə edəcək. Belə ki, aprel ayının 12-sində ölkə başçısı Cənab İlham Əliyev Bakıda Hərbi Qənimətlər Parkının açılışında iştirak edib. Daha sonra aprel ayının 13-də Azərbaycan Respublikasının Prezidenti ADA Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konfransda iştirak edibdir. Konfransda mühüm fikirlər səsləndirilibdir. Bu barədə müzakirələr aparacaq. Qonağımız isə millət vəkili Kamran Bayramovdur. Kamran müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Kamran müəllim, əvvəldə də söylədiyimiz kimi bilirsiniz ki, aprel ayının 12-sində Hərbi Qənimətlər Parkının açılışında ölkə başçısı çıxışı zamanı çox mühüm mesajlar verdi, fikirlər səsləndirdi və bildirdi ki, bugün böyük dövlətlər, istər Amerika Birləşmiş Ştatları olsun, istər Asiya, Böyük Britaniya, Azərbaycanda gedən müharibədən sonra bütün aspektləri öyrənirlər və biz bir müzəffər xalq kimi özümüzü bütün dünyaya təsdiq etmişik və istərdim elə ümumiyyətlə 44 günlük vətən müharibəsində əldə etdiyimiz uğurlardan danışaq və biz dünyaya hansı mesajı vermiş olduq? Çox sağ olun Könül xanım sualınıza görə. İlk növbədə 44 günlük vətən müharibəsi Azərbaycan üçün həqiqətən də onun tarixində ən parlaq, ən şanlı səhifələrindən biridir və qeyd etdiyiniz kimi bir çox yeniliklər gətirdi, Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı və təbii ki, Azərbaycan bir faydalandı. Bir çox məqamlarda vətən müharibəsində qazandığı, əldə etdiyi zəfərdən, qələbədən bir çox məqamlarda qazandı və ilk növbədə təbii ki, Azərbaycanın ərazi bütövlüyü bərpa olundu. İllər boyu mənfur Ermənistanın silahlı qüvvələri tərəfindən işğal altında olmuş torpaqlarımız nəhayət ki, azad olundu və bu əməliyyatlar və bu qələbə, bu zəfər təbii ki, Ali Baş Komandanımız, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin istedadlı fəaliyyəti, uzaq görən siyasəti, eyni zamanda qətiyyəti və cəsarəti nəticəsində, eyni zamanda ordumuzun cəsarəti, ordumuzun deməli təkmil silahlarla təchiz olunması və tətbiq etməsi və eyni zamanda bununla yanaşı Azərbaycan xalqının həmin dövrdə həmrəyliyi və birliyi, vəhdəti artıq bu qələbəni mümkün etmişdir və bu gündə biz bu qələbənin belə deyək də şirin dadını görürük, yəni ki, dadırıq və ilk növbədə elə bu qeyd etdiyiniz Hərbi Qənimətlər Parkının açılışı mərasimi ilə bağlı və Cənab Prezident iştirakı ilə bağlı qeyd olunmalıdır ki, bu cür tədbir bu ikinci bir tədbirdir. Çünki bilirsiniz ki, ötən ilin dekabr ayının 10-da hərbi parad, zəfər paradı keçirilmişdir və həmin zəfər paradında hərbi texnika, eyni zamanda Ermənistandan götürülmüş hərbi qənimətlər, döyüş texnikası, silah və sursatlar və ümumiyyətlə silahlar nümayiş olunmuşdur və elə o zaman Cənab Prezidentdən belə bir fikir səsləndirilmişdir ki, belə bir bu cür bir park yaradılsın və onun ərsəyə gəlməsini biz artıq şahidi olduq. 2 gün öncə Cənab Prezident həmin parkın açılışında iştirak etdi və orada əks olunan ekspozisiyalar, eksponatlar həqiqətən də Azərbaycan üçün çox dəyərlidir və bizim bir belə deyək də tariximizin bir hissəsidir. Bəli. Tariximizin bir hissəsidir və bir daha o park Azərbaycan qələbəsinin sübutudur. Azərbaycan xalqının, Azərbaycan ordusunun, Ali Baş Komandanımızın zəfərinin, qələbəsinin əbədiləşdirilməsinə xidmət edən bir addım olmuşdur. Və eyni zamanda bununla da yanaşı həmin parkın salınması və istifadəyə verilməsi eyni zamanda bütün dünyaya nümayiş etdirir ki, Azərbaycan xalqı qalib xalqdır, müzəffər xalqdır və eyni zamanda bizim gələcək nəsillərimiz üçün, gənclərimiz üçün, övladlarımız üçün bir xatırlatmadır ki, bizim bax bu cür qonşularımız olub və bu cür qonşularımız ərazi iddialarına görə Azərbaycan xalqının bir çox müəyyən bir hissəsini didərgin salmışlar, öz doğma yurd yuvalarından qovmuşdular, elementar həyat hüququndan
məhrum etmişdilər, etnik təmizləmə siyasəti aparmışdılar və artıq bu münaqişə təbii ki həll olunmuş hesab oluna bilər. Əgər biz və ümumiyyətlə bütün dünya ictimaiyyəti düşünürdüsə ki bu münaqişə sülh yolu ilə həll olunmalı idi. Təbii ki, Azərbaycan rəhbərliyi də, Azərbaycan hökuməti də bu fikirdə idi və bunun üçün çox böyük səylər göstərirdi. Lakin Ermənistanın qeyri-konstruktiv mövqeyi nəticəsində və onun işğalçılıq siyasətinin nümayişi və həyata keçirilməsi nəticəsində Azərbaycanın əks həmlə, əks hücum əməliyyatı nəticəsində artıq Azərbaycan sübut etdi ki, bu cür dondurulmuş münaqişə yalnız hərbi yolla, hərbi yolla həll oluna bilər və artıq bütün dünya da bunu gördü. Və Hərbi Qənimətlər Parkında Cənab Prezidentin hərbçilər qarşısında çıxışı zamanı müəyyən fikirlər söylənildi, mesajlar verildi və bu təbii ki, ancaq daxili auditoriya üçün deyil, ümumiyyətlə, bütün beynəlxalq təşkilatlar üçün, xüsusilə də bu münaqişənin uğursuz həlli ilə və nəticəsiz həlli ilə məşğul olmuş ATƏT-in Minsk qrupuna bir mesaj idi ki, artıq bu münaqişə həll olunmuş hesab olunmalıdır və bugün biz artıq bu azad olunmuş ərazilərdə inkişafın təmin edilməsi, eyni zamanda bu bölgənin daha gözəl bir diyara çevrilməsi, oraya bizim insanlarımızın oradan didərgin düşmüş, didərgin salınmış vətəndaşlarımızın qayıdışını biz təmin etməliyik və bu sahədə təbii ki, bir çox işlər görülməlidir, bir çox müddət tələb olunur, zaman tələb olunur. Buna baxmayaraq, indi biz özümüz də bunun canlı şahidiyik ki, Cənab Prezidentin rəhbərliyi ilə və göstərişi ilə, təşəbbüsü ilə artıq bu işlərə başlanılıb, müəyyən, belə deyək, mərhələlər müəyyən olunub və bu mərhələlərə uyğun olaraq Azərbaycan hökuməti hərəkət edir və mən belə düşünürəm ki, indi zamanın, indi müddətini demək olmur, amma yəqin ki, gələcəkdə biz həmin regionun, azad olunmuş torpaqlarımızın yenidən inkişaf edəcəyinin şahidi olacaq. İnşallah, inşallah. Həqiqətən də bugün Hərbi Qənimətlər Parkı Ermənistanın qeyri-konstruktiv belə deyək, münasibətinin bariz nümunəsidir. Bilirsiniz ki, ölkə başçısı orada çıxışı zamanı ermənilərin vandallığından da söhbət açdı və orada törədilən vəhşiliklərdən, məscidlərimizdə törətdikləri vəhşiliklərdən, daha sonra qəbirlərə, belə deyək ki, cənazələrdən, hətta qızıl dişlərin çıxarılması kimi. Ümumiyyətlə, bu vandallığın bütün dünya ictimaiyyətinə çatdırılması istiqamətində bugün tədbirlər həyata keçirilir və istərdim ki, bu tədbirlərin əhəmiyyəti haqqında fikirlərinizi bizimlə bölüşəsiniz. Ümumilikdə mən öncə qeyd edim, elə Cənab Prezidentin dünən iştirak etdiyi AD Universitetində keçirilmiş tədbirdə iştirakı ilə bağlı və çıxışı ilə bağlı qeyd etmək istəyirəm ki, ümumiyyətlə, həm müharibədən öncəki dövrdə, həm müharibə dövründə və indi müharibədən sonraki dövrdə Cənab Prezidentin ictimai fəaliyyəti, onun ictimaiyyət qarşısına çıxması və həm bu münaqişənin həlli ilə bağlı bəyanatları, eyni zamanda müharibə dövründə Azərbaycan xalqının məlumatlandırılması, hər bir addımla bağlı və uğurla bağlı məlumatlandırılması və münaqişədən sonra da bu məsələ ilə bağlı həm xarici jurnalistlərə, eyni zamanda elə dünən dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələrinə bu cür tədbirlərin keçirilməsi, bu cür məlumatların təqdim edilməsi, mən düşünürəm ki, bu erməni lobbisinin və ümumiyyətlə erməni təbliğatına dəyən ən güclü zərbələrdən biridir. İndi siz erməni barbarlığından söhbət açdınız. Bəli, illər boyu elə torpaqlar işğal edildikdən sonra artıq bu Ermənistanın bir siyasətinə çevrilmişdir və bundan istifadə edərək, yəni ki, bu ərazilər vaxtı ilə Ermənistanın nəzarətində olduğu dövrdə təbii ki, o ərazilərdə baş verən deməli hadisələr barədə, vəhşiliklər, barbarlıq barədə təbii ki, heç bir xarici dövlət, beynəlxalq təşkilat məlumatlı deyildi. Və bu
bugün Azərbaycan üçün bir məqamdır. Artıq bu torpaqlar azad olunub və bilirsiniz ki, azad olunmuş torpaqların bir hissəsinə hətta müəyyən səfərlər də təşkil olunur. Həm ölkəmizdə akredit olmuş xarici deməli nümayəndələr, səfirlər ora səfər edirlər, xarici jurnalistlər ora səfər edirlər. Eyni zamanda elə dünən Adana Üniversitesi'nde iştirak etmiş deməli, insanlar da getdilər, həmin ərazilərə baş çəkdilər və öz gözləri ilə canlı şəkildə gördülər, Ermənistanın vəhşiliyini gördülər və ümumiyyətlə bu axı indi bilinmirdi. Bu barədə həm cənab prezident, həm xarici siyasət idarəmiz, xarici işlər nazirliyi, eyni zamanda Milli Məclisin deputatları istənilən beynəlxalq təşkilatların platformalarından, tribunalarından bu barədə dəfələrlə, demək olar ki, hər bir tədbirdə bu barədə ictimaiyyəti, dünya ictimaiyyətini hər zaman məlumatlandırırdılar. Çünki bu artıq indi belə deyək də dokumental və ya foto görüntülər olmasa da, amma bu barədə müəyyən belə deyək müəyyən sübutlarla müşahidə olunan o bəyanatlar hər zaman verilirdi və dünya da bunu görürdü və beynəlxalq təşkilatlar da bunu görürdü, amma buna baxmayaraq həmin beynəlxalq təşkilatlar buna biganəliklə yanaşırdı. İkili standartların təzahürünü biz burada gördük. Hətta bu gündə onların susqunluğunu, sükutunu biz indi də hiss edirik. Bir müddət öncə bilirsiniz ki, bizim Xarici İşlər Nazirliyimiz, Mədəniyyət Nazirliyi UNESCO-ya müraciət etmişdi. Orada yəni ki, işğaldan azad olunmuş ərazilərdə dağıdılmış mədəni, tarixi, dini abidələrin dağılması ilə bağlı bütün məlumatları, sənədləri artıq təqdim etmişdir. Amma bu gündə hələ ki bununla bağlı heç bir irəliləyiş yoxdur, heç bir cavab yoxdur, heç bir reaksiya yoxdur. Hətta mən bir misal da gətirim elə bu münaqişə ilə bağlı. Keçmiş münaqişə ilə bağlı. ATƏT-in Minsk qrupu bilirsiniz ki, cənab prezident bununla bağlı çıxışında da qeyd etdi ki, əgər əvvəl ATƏT-in Minsk qrupu bu münaqişənin nizamlanmasına məsul olan bir qurum idisə, artıq bugün o öz səylərini və resurslarını səfərbər etməlidir ki, bu regionda sülh bərqərar olunsun və bu post-müharibə dövründə bu regiona inkişaf gəlsin, bu regiona əməkdaşlıq gəlsin, birgə yaşayış məsələləri həll olunsun ki, bu sahədə vasitəçiliyə dəvət etmiş, vasitəçiliyə rəhbərliklə dəvət etmişdi. Amma buna baxmayaraq elə bu yaxınlarda elə dünən ATƏT-in Minsk qrupu bəyanat yaydı. Yenə də belə deyək də köhnə sözlərlə, köhnə ifadələrlə, köhnə fikirlərlə yenə də bilirsiniz sanki burada münaqişənin həllini münaqişənin həlli kimi hesab etmirlər bu qələbəni. İşğaldan torpaqların işğaldan azad olunmasını bu münaqişənin həlli kimi yox, bunu atəşkəsin müvəqqəti atəşkəs kimi bunu qəbul edirlər. Bu da təbii ki düzgün deyil. İndi göz qabağında da hər şey, indi bilirsiniz ki üç tərəfli bəyanat da imzalandı. Artıq o bəyanatın hər bir müddəası da yerinə yetirilir. Həm Ermənistan, həm Azərbaycan tərəfindən. Amma təbii ki, bütün bu məsələləri qoyaq bir qırağa. Bu regionun inkişafı, birgə yaşayış məsələləri, ümumiyyətlə kommunikasiya xətlərinin açılması və gələcək əməkdaşlıq bu Azərbaycandan deyil, Ermənistandan nasıl olacaq? Ermənistanın mövqeyindən nasıl olacaq? Çünki Azərbaycan artıq müəyyən jestləri etdi, nümayiş etdirdi. Artıq əməkdaşlığa və birgə yaşayış məsələlərin həllinə artıq hazır olduğunu bəyan etdi. Ölkəmiz heç vaxtı bunu gizlətməmişdi. Hər zaman həm masa arxasına oturmağı, eyni zamanda əməkdaşlıq hər zaman bunu bəyan edib. Cənab prezident bunu dəfələrlə beynəlxalq təşkilatların tədbirlərində də, eyni zamanda çıxışlarında da bu barədə danışıb, deyib, söyləyib. Amma Ermənistan Hər zaman olduğu kimi təxribatla yanaşıb bu məsələlərə. Bəli. Yəni ki, hər hansı bir belə deyək də status quo-nun tərəfdarı kimi buna yanaşıb vaxtı ilə. Amma buna baxmayaraq artıq vəziyyət ona gəlib çıxıb ki, Ermənistan artıq sual qarşısındadır ki, bu məsələdə həm özü üçün, həm özünün iqtisadi inkişafı üçün müəyyən tədbirlər görmək istəyir, ya da ki, yenə də belə deyək də dünyanın ən təcrid olunmuş ölkəsinə çevrilməsini istəyir. Necə də olub.
bu müharibədən öncə. Və artıq onlar qəbul edirlər ki, alternativ yol yoxdur və əgər Paşinyanın da çıxışlarına diqqət yetirsək, haradasa konstruktiv yanaşmanı hiss etmiş olaraq. Bayaq, Kəmran müəllim, elə adada keçirilən konfransa toxundunuz. Həqiqətən də bu inkişafa, əməkdaşlığa hesablanmış, yeni baxışların formalaşması üçün nəzərdə tutulan bir konfrans idi. Bunu ölkə başçısı diqqətə çatdırdı və bu onun üçün vacib olduğunu bildirdi ki, bugün Qarabağ dünyanın ən gözəl diyarına çevrilməlidir. Ümumiyyətlə, bax, əməkdaşlıq dedikdə, inkişaf dedikdə qarşıda hansı mənzərə yaranmış olur? Yəni, azad olunmuş torpaqlarımızda quruculuq bərpa işləri ilə bağlı, yəni bu kontekstdən yanaşsaq. Ümumiyyətlə, Qarabağ bölgəsi hər zaman öz sünkar təbiəti ilə, səfalığı ilə hər zaman seçilib. Yəni, Azərbaycanın ən gözəl küçələrindən biri təbii ki, elə Dağlı Qarabağ zonası olub, bölgə olub və bu gündə artıq hər birimizin borcudur bu regionun inkişafı ilə bağlı, bərpası ilə bağlı, orada abadlıq-quruculuq işləri ilə bağlı hər kəs öz dəstəyini göstərsin. Bilirsiniz ki, Cənab Prezidentin sərəncamı ilə Qarabağ Dirçəliş Fondu yaranmışdır və artıq fəaliyyətdədir. Eyni zamanda, belə deyək də, bizim ölkəmizdə regional siyasət o qədər gözəl, o qədər böyük uğurlarla həyata keçirilir ki, ona görə də heç bir şübhə yoxdur ki, elə işğaldan azad olunmuş ərazilərdə də bu cür regional siyasət həyata keçiriləcək. Yəni ki, infrastruktur layihələri reallaşdırılacaq, eyni zamanda müəyyən abadlıq, quruculuq, bərpa işləri görüləcək və mən hətta bunu hər dəfəm də deyirəm ki, ümumiyyətlə biz ölkəmizin regional siyasətinin zirvəsini məhz o Qarabağ regionunda biz onu görəcəyik, biz onun şahidi olacaq. Və artıq Cənab Prezident də müəyyən eləyib bu ardıcılığı, bu tədbirlərin ardıcılığını. İlk növbədə təbii ki, təhlükəsizlik məsələləri həll olunmalıdır. Mina təmizləmə fəaliyyəti indi həyata keçirilir. Amma burada da müəyyən çətinliklər var. Bilirsiniz ki, xəritələrin Ermənistan tərəfindən xəritələrin verilməməsi yenə də növbəti qeyri-konstruktiv mövqeyinin nümayiş etdirməsi. Bəli, davam edir və təbii ki, bu da insan tələfatına səbəb olur. Bilirsiniz ki, artıq həm mülki əhali tərəfindən eyni zamanda mina təmizləyən heyət arasında müəyyən, belə deyək, itkilər var və təbii ki, bütün bu məsələlər həll olunan sonra, mina təmizləmə işləri yekunlaşandan sonra, təhlükəsizlik təmin olunandan sonra bu regionda, yəni ki, işğaldan azad olunmuş torpaqlarda Ermənistan tərəfindən törədilmiş ziyanın qiymətləndirilməsi məsələsi durur və bu da vacib məsələdir. Çünki bunun bərpası üçün kifayət qədər böyük vəsait tələb olunur və əslində Ermənistanın siyasəti bu regionda, bu bölgədə ondan ibarət idi ki, ümumiyyətlə orada Azərbaycanın izlərini silmək, Azərbaycanın tarixini, mədəniyyətini silmək, orada olan zəngin təbii ehtiyatları talan etmək və bunu da edirdilər. Təbii ki, bütün bu məsələlər, bütün bu cinayətlər araşdırılmalıdır, onlara qiymət verilməlidir, ziyan qiymətləndirilməlidir və bununla bağlı mütənasib təzminatın ödənilməsi tələb olunmalıdır istənilən beynəlxalq təşkilatda, aidiyyəti beynəlxalq təşkilatlarda. Və mən düşünürəm ki, həm Xarici İşlər Nazirliyi eyni zamanda Milli Məclisin bu sahədə böyük bir vəzifələri vardır və mən düşünürəm ki, biz bu sahədə deməli, müəyyən indi tədbirlər görəcəyik öz tərəfimizdən. Eyni zamanda indi bundan sonraki ən əsas məsələ bizim vətəndaşlarımızın keçmiş məcburi köçkün və qaçqınlarımızın torpaqlara böyük qayıdışının təmin edilməsidir və təbii ki, biz də bunu çox böyük səbirsizliklə gözləyirik. Həm ona görə eyni zamanda yəqin hər birimizin ürəyi də yanır ki, biz o torpaqlara özümüz də ayaq basaq, ziyarət eləyək. Çünki illər boyu həsrətlə baxdığımız, gördüyümüz, lakin əlimiz çatmadığı bir ərazilərə, biz də gedib bunu görməliyik. Hərbi qənimətlər parkının da yanaşı. Yəni ki, o tarixi, o qələbəni, o zəfəri biz də özümüz də yaşamalıyıq. Yəni ki, həm ora getməklə, həm də orada, belə deyək də, oranın təbiəti ilə, elə mədəniyyəti ilə, tarixi ilə bir daha tanış olaq, bir daha təmasda olaq. Biz bunu gözləyirik. İnşallah. Təşəkkür edirəm.
edirik Kamran müəllim, minnətdarlığımızı bildiririk. Çox sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız Azərbaycan Respublikası Milli Məclisinin deputatı Kamran Bayramov idi. Sağ olun. Gələn görüşlərə də ki, ən əsası özünüzdən müğayət olun.